selamlayıram. Bu gün dadə iştirak bağlayıcısı ilə yerli işlə şəkilçisi dadə arasındakı fərqi izah eləyəcəyik. Deməli dadə iştirak bağlayıcısı kimi işləndikdə, iştirak bağlayıcısı kimi işləndikdə sözdən ayrı yazılır, vurğu qəbul etmir, vurğu qəbul etməyir. Deməli cümlələr və cümlə üzvləri, cümlə və cümlə üzvlərini bir-birinə bağlayır. Yəni bağlayıcının üstəsiz xüsusiyyəti budur. Deməli bağlayıcı kimi işləndikdə budur. Yerlik on şəkil seçimi işləndikdə isə sözlərə bir kişik yazılır, qəbul edir və sualın tərkibində işlənir. Bu nə deməkdir? Məsələn, deyirsən ki, sən də gələcəksən. Gələcək sən. Gördünüz, sözdən ayrı yazıldı. Sən də gələcəksən vuruq bura düşdü deyək, bunu qəbul etmədi və e, iştirak təmir elədi. Sən də gələcəksən, başqaları gələcəksən, sən də gələcəksən. Bu bəlli oldu ki, bağlayacaq. Amma yerli şol kimi işlənmişdə, məsələn, deyirsən ki, şəhərdə yaşa, yer. Gördünüz, şəhərdə yaşayır, vurğu qəbul etdi, sözə bitişik yazıldı və sualın tərkibində işlədi. Harada sual görürsüz Dada. Sualın təsvirində işləndə harada yaşayır? Şəhərdə. Deməli, Dada bağlayıcısını, Dada yerlik alıb bucür asanlıqla fərqləndirmək olar.